Biraz bekleyin. Cenaze hangi bağırsızı? Ay kardeş. Biraz sağa sola. Allahu ekber. Subhanek Allahumma bihamdik ve tebarek ismike teala celle ve celle şanike. Allahumma barik ala Muhammed ve ala ali Muhammed. Kema barakta ala İbrahim Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi alamin. Errahmanirrahim. Malik yevmiddin. İyyake na'budu ve iyyake nesta'in. İhdine sıratel müstakim. Sıratel lezine en'amte aleyhim. Ondan kaçar bölüm biz. Şehitler ondan kaçar bölüm biz. Şehitler ondan kaçar bölüm biz. Bizim olacak. Kahraman bizim olacak.
için. قل أعوذ برب الفلق من شر ما خلق. وإلى الحق وإلى طريق مستقيم ببركة قرآن لازم. واغفرنا يا كريم واغفرنا يا رحيم واغفر لنا فضلك وجودك كرمك يا رحمة الله وبركات لله تعالى. الفاتحة. بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والتابعين خرجت من دار الدنيا ووصلت إلى دار العقبة خرجت من دار الغرور ووصلت إلى دار السرور خرجت من دار المحنة ووصلت إلى دار الرحمة الأحياء والمسلمين والمسلمات الأحياء منهم والأموات الحاضرين والغائبين أجمعين برحمتك يا رب بحرمة السيد سورة المبارك لله تعالى الفاتحة بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم
مالك يوم الدين إياك نعبد وإياك نستعين الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم. قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد. اللهم صل على محمد وآل محمد. الله كان كان ذلك. Hörmətli mərasim iştirakçıları, bugün biz xain, satqın, xəyanətkar erməni işğalçılarının işğal olunmuş torpaqlarımızdan geri alınması istiqamətində apardığımız milli ordumuzun qəhrəman döyüşçülərindən birinin dəfn mərasimini keçiririk. Bilirsiniz ki, o sizə yaxındır ki, Ermənilər torpaqlarımızı işğal edərək müxtəlif vasitələrlə təxribatlar törədirlər. Və əlbəttə ki, bu təxribatlar təkcə silahla deyil, bütün sahələrdə aparılır. Və Azərbaycan prezidenti, bax Ali Baş Komandan, baxmayaraq ki, daima sülh yolu ilə, danışıqlar yolu ilə işğal olunmuş torpaqlarımızı geri qaytarmağa çalışır. Və görürsünüz ki, bu erməni kimi xain insanın millətə heç bir təsir olmadı və bunun nəticəsidir ki, vaxtaşırı keçirilən, aparılan təxribatdan axır ki, Azərbaycanımızın da Ali Baş Komandanın göstərişi ilə əks əməliyyatlar aparmağa, erməni təxribatının qarşısını almağa çalışmaq oldu. Və bilirsiniz ki, bir neçə gün ərzində torpaqlarımızın, işğalda olan torpaqlarımızın bir hissəsi artıq geri alınıbdır. Və bugün biz artıq bu xəbərləri tez-tez eşidirik. Yeni-yeni torpaqlarımız işğaldan azad olunur. Və əlbəttə ki, Azərbaycan ordusunun, Azərbaycan ordusunda xidmət edən, bax, bugün dəfn etdiyimiz Nizad kimi oğulların şücaəti, qəhrəmanlığı hesabınadır. Və bilirsiniz ki, bu müharibədə, baxmayaraq ki, işçilərimiz var, qələbə bizimlədir. Ona görə ki, bizim işimiz haqq işimizdir. İşğalda olan torpaqlarımızı azad edirik. Azərbaycanın suverenliyini bərpa edirik. Bax, bu yolda əlbəttə ki, içkilər də var. Görürsünüz ki, bu bizim hamımız üçün, Mingəçevirlər kimi müqəddəs hesab olunan şəhidlər xiyabanında növbəti bir şəhidimizi dəfn etdik. Bu insanlar, o insanlardır ki, işğalda olan torpaqlarımızı azad etmək döyüşlərinə qoşulublar. Özü də könüllü şəkildə qoşulublar. Fədakarlıq, qəhrəmanlıq nümayiş etdirirlər. Bax, bu da Azərbaycan gənci, bu da Azərbaycan hərbiçisi, Azərbaycan ordusunun əsgərləri. Və biz tam əminik ki, tezliklə, torpaqlarımız təbriklə azad olunacaq işğaldan. Bax, burada dalğalanan Azərbaycan bayraqları, işğaldan azad olunmuş torpaqlarımızda dalğalanacaq. Allah o günü bizə tezliklə göstərsin. Və bu döyüşlərdə, eləcə də müstəqilliyimiz, dövlətçiliyimiz uğrunda şəhid olan bütün şəhidləri Allahdan qəni-qəni rəhmət diləyək, ruhları şad olsun deyək. Bugün dəfn mərasiminə toplaşdığımız Nicat babamızın qohumlarına, yaxınlarına da başsağlığı veririk. Bu ağlayırıq, əlbəttə, dərdimiz, içkimiz böyükdür. Amma biləsiniz ki, belə oğlanlar, məhz Azərbaycan oğullarıdır, mərd Azərbaycan oğullarıdır. Odur ki, hamımızın xatirəsində daim əbədi yaşayacaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Ben söz demək üçün Şamama xanımı dəvət edirəm. Buyurun. Aziz mərasim iştirakçıları, bugün torpaqlarımızın çox hissəsi işğaldan azad olub. Azərbaycan Respublikasının Prezidenti Ali Baş Komandan İlham Əliyevin əmri sayəsində İgid əskərlərimiz işğalda olan torpaqlarımızın çox hissəsini geri alıbdır. Tezliklə biz bütün işğaldan azad olan torpaqlarımıza Azərbaycanın bayrağını sancıb, Azərbaycanın torpaqlarında evlərimizə dönəcəyik. Əhalinin sıx birliyi nəticəsində, prezidentimizin fərmanı nəticəsində mərd oğullarımız torpaqlarımızı işğaldan azad edir. Mən bir döyüşçü anası kimi deyirəm, şəhid anaları, başınızı dik tutun. Şəhidlər ölməz, vətən bölünməz, havayı deyilmi? Allah şəhidlərimizə rəhmət eləsin. Qoyma adına Murad dayı söz vermək istəyirik. Hörmətli mərasim iştirakçıları,
Mənim başım oğlu 11 ildir vətənə xidmət eləyir. Şəxsən mən özüm də, mənim balalarım da, başım uşaqları da vətənə xidmət etmək üçün cəbhəyə yollanmağa hazırıq. Bacım oğlu çox igid, realdə gedən soldatlardan biri idi. Vətən sağ olsun. O bütün Mingəçevir əhalisinin qəlbində yaşayacaqdı. Çox sağ olun, vətən sağ olsun. Çox sağ olun, bəli, vətən sağ olsun. Torpaqlarımız tezliklə işğaldan azad olsun və bu bayraqlarımız o torpaqlarda dalansın. Adət üzrə biz şəhidlərimizin tabutun üzərində gələn milli bayrağımızı onun yaxın ailə üzərinə təqdim edirik. İcazənizlə qardaşına təqdim edək bayrağı. Kardeşimin toyda sebepleri getirmiyorum. Az getirin sebepleri düzün. Apay otağına gidin inşallah. Ay kardeşim. Allah'ım mağfirli mümine vel müminat vel müslimine vel müslimat. Al ahyay minhum vel amvat. Əl-Hazirinə vəl-Qazirinə cüməyinə bir rəhmət ki, ya Ərxəməl-Rahimin hürməti surətl-Fatiha Bismillahirrahmanirrahim, Əl-Hamdülə-Fil-Aləmin Ər-Rahmanirrahim, Malik-Yumiddin, İyyəkə nəbud və İyyəkə nəstəyin İhdinə sıratəl-müstəqim, sıratəl-ləzinə nəmtə aleyhim Qayl-Məğdub əleyhim əl-Dəvvim Bismillahirrahmanirrahim. Kul huvallahad. Allahu samad. Lam yalid ve lam yulad ve lam yekun lehu kufuwan ahad. Allahumma salli ala Muhammed ve ali Muhammed. Allah kendi gönlü sabırla kayıyor. Bizim Nizat babamız Azerbaycan'ın ayrılmaz torpağı olan birisiniz için Füzuli elindendir. Bak bu günlerde göreceksiniz. Füzuli'nin tam azad olunması haberini bize eşitecek. Ve ondan Nizat'ın da ruhu şad olacak. Bütün şehitlerimizin de ruhu şad olacak. Onun ardınıza Azerbaycan işgalde olan bütün torpaklarının azad olunması haberleri bize satacak. Ve onda bak biz hem bu şehitlerin ruhu şad olacak hem de biz esir bayramları geçireceğiz. Allah bütün şehitlerimize rahmet eylesin.